Salam əziz izləyicilərimiz, biz bugün iki oğul evladını 3 gün ərzində itirən Adilə anamızın qonağıyıq. Bugün onun müraciəti olacaq bəzi instansiyalara. Salam Adilə ana. Salam qızım, salam. Oğlunuz, yəni mayorumuz, şəhidimiz Elçin necə şəhid oldu? Neçənci ildə, harda? Bəlkə bu barədə məlumat verək, zəhmət olmasa. Elçin Tovuzda döyüş olanda Elçin orada olub. Aprel döyüşündə iki qardaş Abbas Əli ilə ikisi orada döyüşdə olubdu. Hələ hətta o döyüşən vaxtı dedim oğul medalı niyə almadın? Dedi ki medal üçün döyüşməmişəm. Ana torpağım üçün döyüşmüşəm. 44 günlük müharibə başlayanda o pensiyaya çıxmışdı. 44 günlük müharibə olanda dedi ana haqqın halal elə müharibədir gedirəm. Qisasımızı almalıyıq. Gör bizim nə qədərinə qızlarımız, gəlinlərimiz, cavanlarımız, qocalarımızı o nəhlət olmuş ermənilər gör onları nə zülümlə öldürdü. Mənim haqqımı halal elə. Dedim oğul haqqım halal olsun. Silən olan yerdə kürəyin vermə güllüyə. Oğlum getdi. 44 gün döyüşdü. Aydı nədir? 44 gündən sonra Şuşa alındı. Şuşa ayın 8-i alındı. 9-u, 10-u, 11-i Elçinin tabutu gəldi. 12-si dəfin elədi. Qardaşı Emin onun dərdinə dözmədi. Dedi ki, ana, Elçinin tabutuna mən dözə bilmərəm. 3 gündən də sonra Emin rəhmətə getdi. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Mən də bu səsi atmaqdan məqsədim odur ki, mənim bir oğlum var, Abbas Əli. Mən niyə bir otaqda mənim gəlinim ola, oğlum ola, mən niyə bu yaşda başda təkcə qalım? Mən də dövlətimizdən xahiş edirəm, dönə-dönə. Prezidentimizdən xahiş edirəm, Mehriban xanımdan xahiş edirəm. Mən bir otaqda bu yaşımda mən çəliklə hərlənirəm. Mən ona dönə-dönə xahiş edirəm ki, mənim heç olmasa evimi 2 otaqla əvəz eləsin ki, mənim yanımda qalan oğul olsun, gəlin olsun. Mən də istəyirəm. Təkcəcə bu binada, bu 4-cü mərtəbədə təkcəcə mən yaşayıram. Tək qalırsınız burada. Bəli, tək Qonşular yox. qalıram. Oğlum gəlir, oğlum gəlir. Amma bu yerdə yeri salanda ona, mən xəcalət çəkirəm. Döşəyə atıram yerə. İndi hansı zamanadır? Hansı zamanadır ki, uşaq gələ yerdə yatar? Ona görə xəcalət çəkirəm. Özüm pərdənin dalında, bax budur ana. Bax budur, pərdənin dalında mən bir otaq düzəldib. Mən burada qalam. Mən bu yaşıma başıma yaraşar mı? Bu şəhidimizə yaraşar mı? Bu şəhidimizin haqqıdır mı? Mən o pəncərəni çəkib örtmürəm. Deyərəm Elçin gələr, birdən bilməz mən hardayam. Mən oğlumun haqqını istəyirəm. Ona 2 otaq verin ki, mənim qulluğumda gəlinim dursun, oğlum dursun. Mənim oğlum deyib bu yaşda 8-də oxuyurdu. Belə 8 yaşı vardı. 8 yaşında gedib onu çəkdirib gətirirdi ki, mama, mən vətən torpağı sevirəm. O Qubadlıdan keçəndə dedi ki, mama, qanım torpağa tökülə, kəfənimin üstündən bayraq biçilə, bayrağı örtə. O biləm ki, mənim torpağımdır. Mən rayonduyam. Əmim gilə deyilən çay qoysun, gəlləm. Həmən oğlunun anasıyam. İndi mən qalmışam, bax budur, çəliklə yeriyə bilmirəm. Mən dövlətimizdən xahiş edirəm. Mənə əgər səsimi eşidən olacaqsa, Mehriban xanım, yəni ki, prezidentimiz mənim səsimə səs versin. Mənə 2 otaq versin. Mənim bu yaşımda əl-ayağım əsə-əsə, mən gedib çaydan üstə qoya bilmirəm. Mənim hörmət qoymasa da, mənim şəhidimə hörmət qoysun. Çünki 3 gün içində 2 oğul itirdim. Bu nədir? Bundan ağır dərs var mı? Sağ olun.